kafir ailəsində doğulan uşaq böyüdü və 15-18 yaşında öldü. Heç İslam məzadlə əlaqəsi olmadı. Onun nə günahı var ki, ailəsinə görə cəhənnəmə düşədi? Yəni əslində o uşaqlar barədə alimlər ixtilaf eləyib. Yəni uşaq öləndə müsəlman kimi ölür yoxsa yox. O barədə 9 ya 11 rəyə İbn Qeyyim rahimehullah qeyd eləyir. Əsl budur ki, onlar üçün qiyamət günü imtahan olacaq. Hə, imtahan olacaq. Yüngül imtahan olacaq. O balacalar üçün hansı ki həddi bula çatmamış ölüblərsə. Əslində, alimlər cürbəcür rəylər deyiblər. Bəziləri deyiblər müsəlmandır, bəziləri deyiblər atalarına tabidlər. Atası müsəlmandırsa müsəlmandır, kafirdirsə kafir. Cürbəcür rəylər deyilib. Ən raci Allah bilir, hələ budur, İbn-i Qeym də bunu tərcih edir. Qiyamət günü olar üçün imtihan olacaq, yüngül.